Burada dəstgahlar təkmilləşdirilir, şöbə və guşələr zəngin və dolğun formada təqdim olunur, təsnif və rənglər ustalıqla dinləyiciyə çatdırılırdı. Burada ifaçıdan muğamatın oxuma üsullarına dərindən bələd olmaq, geniş diapazonlu, qüvvətli səs, həm bəmdən, həm də zildən eyni bacarıqla oxumaq qabiliyyəti tələb olunurdu. Az yaşlı uşaqlarla çox ağır muğamlara yer vermək düzgün deyil. Balaca-balaca bütün proqramada, orta musiqi məktəblərində, balaca musiqi məktəblərində ağır-ağır proqramalar salınıb ora, deməli, təsliyə uşaqları da tez nəbulus gəlir, ülkət salınır, uşaqlar özünə gələcəkdə səsini getirir. Sənətə gələn gənc ilk dəfə öz, belə deyək də, rayonunda, şəhərində əgər elə bir musiqi dərnəkləri varsa, yəni burdan gedir ora və oradan puxtələşir rayon səviyyəsində olan konsertlərdə, tədbirlərdə iştirak edir və oradan, belə deyək də, cəmaat, xalq onu görür ki, belə bir səsli uşaq var və oradan sonra gedir musiqi məktəbini oxuyur, sonra gedir texnikumu, yəni belə-belə xütələşir. Təbii ki, bizim, belə deyək də, şansımız, bəxtimiz bir tərəfdən də var ki, biz Azərbaycanın həqiqətən də çox gözəl bir guşəsi olan Qarabağ bölgəsində anadan olmuşuq, orada doğulmuşuq, öyümüşük və bu da musiqinin beşiyi sayılır. Muğam çox çətindir, böyük bir fəlsəfə elmidir. Muğamı bilmək üçün, hansı bir sənətkar, tanımış sənətkar, tam muğamı bilmək üçün o kainatı bilmək. Kainatı bilməyən insan muğamı tam bilə bilməz. Heç kim deyə bilməz ki, mən muğam biləm. Muğam bir kainat, bir səmadır. Onuncu bucağı olmayan ki, muğam da üçün bucağıdır. Görsünüz mü, hər bir xanəndənin öz boğazı, öz yolu var. İkinci bir insan görməmişəm ki, məsələn, Murad müəllim kimi, məsəl üçün, o səviyyədə, yəni o insan həqiqətən, məsəl, deyim sizə, bəlkə gecələr də yatmalı. O insan bütün vaxtı axtarışdaydı, bütün vaxtı o insan ancaq yaradcılığa, məsələn, yol gedirdi, heç yolda da, məsəl üçün, avtobusla gedirdi, ya poezlə gedirdi, ya elə olurdu ki, samolyotla gedirdik. Orada da, məsəl üçün, axtarışda, orada da, məsəl, o iki daşın arasında, məsəl üçün, gördün ki, nəsə yadına düşürdük, yığırdı uşaqları, hə, filan şeyi bir dənə oxu, filan şey, tarı asırdıq, məsəl üçün, belə. Yəni, hər vaxt axtarışdaydı. Ona görə mən deyirəm ki, Murad müəllim, yəni birinci mənim ustadımdır. Mənə bu sənəti, bugünkü gündə bu bütün bildiklərimi, yəni o verir mənə. Biz Bakıya konsertə gəlirdik, 77-76-cı illərdə. Orada da başlaz oxumalıydıq, neynəmək lazımdır, nə qaraq. Mən bir fikirəşdim ki, bu Hint musiqisinə, mən bunu indi açılıyıram, bu Hint musiqisinə yaxın bir boğazlardır. Yəni Hindistandır, ondan sonra şərq aləmdə muğam bilirsiniz ki, böyük inkişaf eləyir, yəni Azərbaycanda da xüsusilə. Mən o boğazı özüm improvizasiya eləmişəm, Bayatçıraz'a bir yenilik kimi. Bayatçıraz muğamı Bayatçıraz'dır, xalqın muğamıdır, bu uzun ömür yaşayan bir muğamdır. Amma o boğaz ki, tacir işlədən, onun mən özü də arzu, əfətli arzu vardı bizim ağdan danışamında, Fərhadov. Mən onu nəzərdə tutmuşdum. Arzu biraz təmbəli elədi, tacir balaca idi, deməli, 7-8 yaşı balaca uşaq idi. Biz konsertə gəlir, dedim, burada nəsə bir yenilik, bir muğam giriş, bu Bayçıraz mənim haradansa beynimə girdi və biz bu Bayçırazda bu improvizasiya boğazı öyrətməli olduq. Tacirən içində, nədə, arzuya nəsə bir dedim, burada alınmadı. Sonra tacir deyir ki, mən onu oxuyaram, dedim, mən getsəm balacasan. Tacir bunu bir dəvə, iki dəvə tam alınmadı, məni qəni eləmədi. Yol gedə-gedə, Bakıya çata-çata, dedim, məlim, indi nətədir? Baxdım ki, hə, mən deyəm, həmən hansı istəyirəm, indi ki, bütün qızıl fondda olan o boğaz mənim Bayçırazda ilk improvizasiyamdır. Bu mənim yeniliyimdir. Tacir də onun möhürüm vurur. Anar müəllimin o filmində həmən o uşaq bizi dəvət elərlər, o uşaqların orada bütün oxuyan uşaqlar bizim uşaqlardır. Və həmən filmi də iki yerdə də yazılır. Çıxış orada Qarabağ bülbüllərinin uşaqları səsləndirir və bədii rəhbər Murad Rzayev də orada da görünür. O bizim deməli uşaqların ifasıdır. Biz fəxr edir ki, Üzeyir Hacıbəyov kimi bir dahinin haqqında çəkilən filmlərdə bizim uşaqlar burada ifa edir. Şəxsdə vicdan olmadı, ay, dadi bəy, ay.